Adamda mertlik yaxşı şeydir. Adam günahkar olar, namərd olmaz. Adam mert adamdırsa, inanın ki, mən öz şəxsi qənaətimi deyim sizə ki, mert adamlar bəlkə qorxuram deyəm 100%, 99% axırda Allah əllərindən tutur. Nə günahın sahibi olurlarsa olsunlar, mertliyi saxlaya bilibsə, ruhunda mertlik, kişilik varsa, o onun əlindən tutacaq, mütləq tutacaq.